Buyurun. Hanım ben 90... Yüksek sesini danışın demeyin. 90 Üçüncü'den Torak'ta məsullaşmışam, 93'den. Məni ev yiyəsini 2003'də evdən çıxardı, bax, çıxardı çölə. Məhkəməyə də yürütür, məhkəməyə... Apeliyyəsi məhkəməyə, ikisi də hər məhkəməyə çıxardı, evdən çıxardı çölə. 2003'də evdən indiyə kimi mən qatılqoma da gedirəm, hara gedirəm, mənim əzəmə şəhətində baxan yoxdur. Bu yaxınlarda da Erivan Əli yoldaşa da nədəsələflərində məhkəmin də düşür. Qatılqomu çatına da gedirəm. Anda heç bir təbbiq görülmür. Mən xaiş edirəm, 8 ayda bir yerdə yaşayacaq. 8 ayda yaxında başımıza damır, damdırır. Panelimiz adını tutdur, uçur, çökülür, vəziyyətimiz çox alır. Xaiş edirəm, bizə köməkli edin. 8 nəfər ailə bizə də yaşayır. İmkanımızda yoxdur ki, başqa yerə getməyə. Ona görə sizə xaiş edirəm, dəfələrlə məhkəmə qərarını nəzərə alır. Bizi evlə təmin olunmaqını köməkli edirəm. Beyrivan Əliyə yoldaşlar, xaiş edirəm. İndi ora nə baş verir? Bir-bir adları çağırırlar. Hə, ona görə də indi gəlmişik, bizi qəbul eləmirlər, sənətlərimiz əlimizdədir, baxan yoxdur şəhətimizə. Xaiş edirik, köməkli edirik, bizə də ev yesinlər. Ev yəsi bizi çöldən, evdən çıxardı çöldən. Çəkilişi sonra davam edəcəksiniz.